Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün Mas Hazırda, Mas Hazırın girişində, Prospekt yolunun qırağında 9 mərtəbəli binanın 2-ci mərtəbəsində sizə belə bir gözəl 116 kvadrat metr sahəsi olan 3 otaqdan ibarət yer çəkən mənzil təqdim edirəm. Qeyd etdiyim kimi, mənzilimiz 116 kvadrat, klassik 3 otaqlı yer çəkən mənzildir. Bəzi əşyalar qalacaq mənzildə. Videonun sonuna qədər izləyin. Bütün məlumatları videoda deyəcəm sizə. Nə qalacaq, nə çıxacaq. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağında nə görürsünüzsə, hamısı çıxacaq. Geniş qonaq otağı var, gördüyünüz kimi. Təmiri də yaxşı təmirlidir. Qazı suyu işığı daimidir. Sənəd qeyd etdiyim kimi qubcadır. Bura mənzilimizin koridor hissəsidir. Kanlı hissəsidir. Bir dəsə yerləşir belə bir iri yataq otağı. Yataq otaqları və digər otaq. Hamısı geniş və işıqlıdır. Gördüyünüz bu yataq mebeli. Yəni yataq otağında nə görsünüzsə hamısı qalacaq. İndi isə keçək digər yataq otağımıza. Qeyd etdiyim kimi mənzilimiz yer çəkən mənzildir, çox sərindir. Bu da isə yerləşir digər böyük yataq otağımız. Yəni, yataq otaqlarda həqiqətən çox böyükdür, çox genişdir, şıxıldır. Burada da belə bir balkonu var. Balkonda gördüyünüz kimi. Sanitar qoşaqları ayrı-ayrılıqda yerləşir mənzilimizdə. Bura mənzilimizin sanitar qoşağıdır. Bütün əksusarlarla boylu. Yəni ev yəsi öz üçün təmir edib. Hal-hazırda da ev yaşayışlı bir evdir. Qazı suyu işığı qeyd etdiyim kimi daimidir. Burası isə duşudur. Hamamdır yəni. İndi isə keçək mətbəxə. Mətbəxdə daha ətraflı çəkim göstərim sizə. Desə yerləşir belə bir mətbəx, geniş. Gözəl mətbəxi var. Mətbəx mebeldə qalacaq mənzildə. Deməli mənzildə qalacaq 2 yataq otağının mebeli, mətbəx mebeli, kombisi. Yəni, mətbəxdə gördüyünüz kimi çox genişdir, işıqlıdır. Və mətbəxdən də balkona çıxışı var. Balkonda belə bir gözəl gördüsəş var. Həyəti də var. Geniş maşın saxlamaq üçün. Bina da yerləşir düz Prospekt yolunun üstündə. Qiymət isə cəmi 98 min manatdır. 116 kvadrat qubcalı. Əlavə mənzillə bağlı nə sualınız olsa, linkdə əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb, gəlib mənzilimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər.